Azərbaycanda son sutkada koronavirus infeksiyasına 14 yeni yoluxma faktı qeyd alınıb, 5 nəfər müalicə olaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə ölən olmayıb, 78 nəfər aktiv xəstə sayını təşkil edir. Son sutka ərzində yeni yoluxmalarının müəyyənləşdirilməsi ilə əlaqədar 1941 test icra olunub, 1434 nəfər isə vaksinasiya edilib.